Kanalda paylaşılan arıqladıcı videolar sizə yaxşı təsir etmirsə, o zaman super arıqladıcı daha bir içki təqdim edirik. Buyurun istifadə edin. Tərkibi: 1 kiçik dəstə nanə, 1 kiçik dəstə cəfəri, 2 cm təzə zəncəfil, 2 xiyar və 1 yaşıl alma. Hazırlanması: alma ilə xiyar sürtkəcdən keçirilir, alınan şirə qalan ərzaqlarla bərabər blenderdən keçirilir, 10 gün ərzində hər səhər ac qarına içilir. Videomuzu bəyəndinizsə, kanalımıza abunə olmağı unutmayın. Abunə olarkən kənardakı zəng işarəsini də tıklayın ki, yeni video yüklədikdə xəbəriniz olsun. Hər zaman sağlıqla qalın.